Bir Şuşa, Şuşa Galası bilirsiniz. O zirvede Pənah Əlixan Cavanşir tərəfindən salınmış ve Əsgəran Galası onun müdafiye kapısı kimi tikilmişdi. O necə ola bilər ki, qala məndə, qapım düşməndə? Bu mümkün olan bir iş değil. Mənim qalam necə salamat ola bilər ki, qapımda düşmən də yanıb. Əsgəran qapısı, bilmirəm o yerlərdə siz olmuşsunuz. Əsgəran qalası məhz müdafiə qalasıdır. Şuşa qalasının müdafiə qalasıdır. O iki qatlı divarlar, onlar hamısı Şuşaya çıxan yollar, o qalanı qoruyan bürclər. Bürclərimiz düşmən əlindədir. Qalanın müdafiəsi bürclərdədir. Yəni, məsələ ürək açan deyil. Vəziyyət bildiyimiz kimi deyil. Məsələn, mən özüm üçün vəziyyəti aydınlaşdıra bilmirəm. Aydın görə bilmirəm. İşin içində bir hile görürəm. Bir yalan görürəm. O hilənin nədən ibarət olduğunu da bilmirəm. Bu cəmiyyət harda aldanır? Necə aldanır? Bizi harda bir hansı sözün cümlənin hansı sözü düzdür, hansı sözü yalandır? Yalanla gerçeklə yalanlar qarışıb bir-birinə. Necə ola bilər? Təsəvvür edin, noyabr ayından bugünə yəni bir kənd geri qayıtmaz mı? Bir kəndin əhalisi. Ən məsələn, tutaq ki, Şuşanın özündə nə təhlükə var idi ki? Ermənilər orada yaşayırdı. Yaşamaq üçün də uyğun idi. İnsanların orada ev eşiyi var idi. 30 il evlərini həsrətlə qalmışdılar, gözləmişdilər. İndiyə qədər də deyirlər ki, imkan verəydiniz, biz gedib bizim evimizi niyə dağıdırsınız? Gelin, biz heç olmasa gedək girək evimizə, bir görək evimizi. Heç olmasa bir yalancı ekskursiya təşkil edelim ki, biz gedək oraya. Elə Şuşa ondan ötürü alınıb ki, kimsə gedib konsert verib gələcək, kimsə gedib qartopu oynayıb gələcək, kimsə gedib şəkil çəkdirib gələcək. Bu nə qayıdışdır? Bunun harası qayıdışdır? Yəni işin içində doğrudan da aydın olmayan, cəmiyyətə aydın olmayan bir şeylər var. Və biz bundan Şuşanın alınması ilə o tökdüyümüz gözyaşları, o sevincimiz, belə, yəni bugün adı olmayan bir durumdadır. Adı qələbədir mi, qələbə deyil mi? Nədir bu? Və üstəgəl Rus ordusunun yenidən Azərbaycana qaytarılması 93-cü ildə 4 ay müddətində Elçi bəy Rus ordusunu Azərbaycandan çıxartdı. Elçi bəy Rus ordusunu Azərbaycan çıxartmaq üçün hakimiyyətini qurban verdi. Kreslasını qurban verdi. Onun üçün mühüm olan hakimiyyəti deyil, düşmən ordunun dövlətin içində, cümhuriyyətin, respublikanın içində olmasıydı. O belə düşünürdü. Onun fəlsəfəsi bundan ibarət idi. Onun üçün hakimiyyət, sərvət mühüm deyildi. Yəni biz liderləri necə deyim, xarakterlərini təhlil eləyəndə gərək Rəsulzadə və Elçi bəy kimi, Atatürk kimi liderlərin mahiyyətini anlayaq. Onları qınamaqdan, onların hansı hərəkətlərini tənqid eləməkdən öncə onlar hansı xarakterin sahibidir, hansı psixolojinin sahibidir, onları bilməliyik. Onlar üçün hakimiyyət önəmli deyil. Məsələn, bilirsiniz, Cumhuriyet dövründə heç bir müqavimətsiz Rəsulzadə ölçdü, biçdi. Gördü ki, müqavimət göstərərsə milli qırğın daha çox olar və bayrağı özəliyi ilə açdı. Dedi, icazə verin, bayrağı atmayın yerə, icazə verin, mən özüm açım o bayrağı. Çünki bunlar uzağı görən, gücünü hesablaya bilən insanlar idi.